Mən şəxsən şübhə eləmirəm ki, İlham Əliyev Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğandan belə sərt mövqe gözləmir. Həqiqətən də məhz Türkiyə prezidenti Azərbaycanı növbəti bir avanturadan qoruyur. Mən öz Facebook səhifəmdə bu barədə də yazmışdım ki, Türkiyə növbəti dəfə Azərbaycanı xilas edir. Əgər 2-ci Qarabağ savaşında hər cür yanımızda olmaqla Azərbaycanın qələbəsinə şərait yaratdılarsa, bu dəfə də Azərbaycanı 3-cü Qarabağ savaşına yayındırmaqla Azərbaycan xalqına köməkliyini göstərirlər. Tam əminəm ki, əgər Türkiyə prezidentinin ciddi müqaviməti olmasaydı və ya o da əksinə, məsələn bu Putin və İlham Əliyevlə həmfikir olsaydı, Azərbaycan bu avanturaya cəlb olunardı. Söhbət nədən gedir? O parlamentdəki o təyin olunmuş deputatlar nə deyirlər? Azərbaycan ordusu girsin Ermənistan ərazisinə, Zəngəzuru azad eləsin və versin Rusiyaya. Baxın, Rusiyaya verməkdən ötürü bizim deməli övladlarımız şəhid olmalıdır, hansı ki nəticədə o torpaqları biz saxlaya bilmərik onsuz da. Onu alıb Rusiyaya verməliyik. Və buna görə Azərbaycanın övladları şəhid olmalıdır. Azərbaycan çox ağır beynəlxalq sanksiyalara və təcridə məruz qalmalıdır. Və ümumiyyətlə bu ssenari açığım Azərbaycana o qədər böyük fəlakətlər gətirir ki, mən bunun hamısını sadalamaq istəmirəm. Amma bu bir mənalı şəkildə avanturadır. Azərbaycanı belə bir savaşa salmaq Azərbaycana heç bir fayda verməz. Bütövlükdə qərb dünyası ilə əlaqələr kəsilər, ağır sanksiyalara məruz qalar, hərbi baxımdan da ciddi deməli nəticələr olar və çoxsaylı itkilərimiz olar. Ona görə də belə bir avanturadan Türkiyə prezidenti bizi xilas edir. Özü də israrla xilas edir. Biraz bundan qabaq, bunu artıq bizim izləyicilərimiz bilir, çox açıq şəkildə İlham Əliyevin Türkiyə səfəri zamanı onun iştirakı ilə dedi ki, mən sərhədlərdəki münaqişələri söhbət 13 fevral münaqişəsindən gedir ki, bizim bir deməli hərbçimiz yaralanmışdı və bizim cavab atəşi ilə, Azərbaycan sərhəd qoşunlarının cavab atəşi ilə o tərəfdən 4 nəfər öldürülmüşdü, 1 nəfər yaralanmışdı. Və demək olar ki, yenidən Azərbaycanla Ermənistan böyük bir savaşın astanasına gəlmişdi. Yəni, etiraf eləyək ki, o zaman yenə də Ermənistan tərəfi təmkinli davrandı. O, bizim əskərimizə güllə atmış, deməli, hərbçiyə görə çoxlu sayda adam cəzalandırıldı orada. Bu düzgün yanaşma idi. Həqiqətən də təxribat o tərəfdən olmuşdu. Və Ermənistanın siyasi rəhbərliyi göstərdi ki, belə bir təxribata getmək fikri yoxdur. Əksinə öz hərbçilərini cəzalandırdı. Bütün komandir heyət cəzalandırıldı bu deməli atəşin açılmağına görə. Yeri gəlmişkən indi də bir növbəti yaxşı bir hadisə baş verib. Azərbaycan tərəfindən uzun illər unudulmuş. Yəni hamı gözləyirdi ki, o kəndlər prinsipcə aşağı yuxarı deməli demilitasiya, demarkasiya zamanı onsuz azad olacaq. Vaxtı ilə bu deyilmişdir. Ermənistanın da bizdən hansısa tələbləri var, bəzi ərazilərlə bağlı. Bizim də bəzi həmin o kəndlər ki, uzun müddət bundan qabaq işğal olunub, deməli həmin kəndləri. İndi deməli Paşinyan o kəndlərin də azad olunacağını bəyan eləyib. Deməli, nəyi vurğulamaq istəyirəm? Türkiyə prezidenti əvvəlcə Türkiyədə İlham Əliyevin iştirakı ilə o sərhəd münaqişələrinin bir daha baş verməsini görmək istəmirəm dedi. Və bu Azərbaycanda bir sıra adamları xeyli dərəcədə sakitləşdirdi. Mən yaxşı xatırlayıram, həm də məmnunluqla xatırlayıram ki, neçə gün ərzində Azərbaycanın Müdafiə Nazirliyi açıqlama verirdi ki, deməli Ermənistan tərəfindən yerə də bizim tərəfə atəş açılıb, amma biz münaqişənin alınmaması üçün cavab atəşi açmamışıq. Bu haradasa bir hesabat edir ki, görsün biz özümüzü də təmkinli aparırıq. Bu doğru bir yanaşma idi. Amma bu bəs eləmədi. Oradan Ərdoğan Rusiya rəhbərliyinə də mesaj göndərdi ki, üçüncü tərəflər prosesi zəhərləməsin, imkan verin, nəhayət bu bölgəyə sülh gəlsin. Amma yenə də imkan vermirlər axı. Bir gün Xarici İşlər Nazirliyinin Rusiyanın təmsilçisi çıxır, bir gün Federasiya Şurasının təmsilçisi çıxır, bir gün başqa Kremlin təmsilçisi çıxır, bəs Ermənistan ləğv olunacaq, Ermənistan dövlətçiliyi aradan qalxacaq, Qərbi Azərbaycan orada olacaq. Bəs siz deyildinizmi həmin o Qərbi Azərbaycan ərazisinə ermənilər gətirib orada erməni dövlətini yaradan? Siz indi bizi, bütün bu Cənubi Qafqaz xalqlarını özünüz üçün vasitə bilirsiniz. Sizə lazım olanda, sizin imperiya siyasətinizə sərf eləyəndə erməniləri bütün yaxın şərqdən, hər yerdən gətirəcəksiniz. Ermənistan quracaqsınız Azərbaycan tarixi torpaqlarında. Sonra da onlar sizin sözünüzdən çıxanda bizə göz eləyəcəksiniz ki, indi siz gedin onları vurun dağıdın. Burada daimi münaqişə olsun, amma siz həmişə Cənubi Qafqazda deməli sahib olasınız.
Budur bunların istekleri. Erdoğan da bunu görür. Onu gördüm, gördü ki, regionda sabitliği yaranmır. Növbəti bir açıklamasını verdi. Çok açık şekilde. Bütün o belə deyə tərəddüdlərə son qoyan açıqlama verdi ki, Azərbaycanla Ermənistan arasında sülh sazişinin imzalanması ilə regiona yeni bir dövrün gəlməsini istəyirik. Bax, yeni dövrü Türkiyə prezidenti belə təsəvvür edir ki, sülh sazişi imzalanmalıdır, regionda sülh olmalıdır, hamı rifah içində yaşamalıdır. Nə gözəl, biz hamımız bunu istəmirik mi? Çünki bizim artıq Ermənistandan, əziz həmvətənlər, ala biləcəyimiz bir şey yoxdur. Biz öz torpaqlarımıza görə müharibəyə cəlb olunmuşuq. Bəli, erməni, separatçıları, millətçiləri, bu millətçilik belə deyək, xəstəliyi ilə xəstələnmiş, həmin o etnik separatizmlə xəstələnmiş adamlar bizi bu işə cəlb eləyiblər. Bizim onlardan bir istəyimiz yox idi. Qarabağda yaşayan ermənilər də ümumiyyətlə Azərbaycan standartlarının üstündə yaşayırdılar. Biz heç zaman onlara qarşı da bir diskriminasiya eləməmişdik. Amma başladılar, torpaqlarımızı işğal elədilər. Neysə sonunda biz toparlandıq, qəhrəman əskərimizin sayəsində torpaqlarımızı azad elədik. Nəyi azad eləyə bilərdiksə, nələr bizə məxsus idisə beynəlxalq hüququndan hamısını almışıq prinsipcə. Yox, bir neçə kəndin məsələsi də dediyim kimi demarkasiya, demilitasiya məsələsidir. Oradan da heç kim danmır. Yəni Ermənistan rəhbərliyi uzun müddət ki, artıq 2022-ci ilin oktyabr ayından elan ediblər ki, biz Almata bəyannaməsinə uyğun olaraq Azərbaycanın ərazi bütövlüyünü tanıyırıq və 91-ci ildə Almata bəyannaməsində göstərilmiş Azərbaycan Sovet Respublikasının sərhədlərinin 1 metrində də gözümüz yoxdur. Bunu 2 ildir deyirlər artıq Ermənistan rəhbərliyi. Yəni ona görə də bizim artıq orada özümüzə görə savaşmalı bir şey yoxdur. O kommunikasiyadan ki söhbət gedir, o kommunikasiya təbii ki açılacaq. Ermənistanın özünə bizdən daha çox sərf edir. Əgər bizim üçün bircə Naxçıvanla əlaqədən söhbət gedirsə və Naxçıvanla da bizim əlaqəmiz yox deyil ki, həm Türkiyə üzərindən var əlaqə, həm İran üzərindən var, həm hava əlaqəsi var. Ermənistan da dammır Naxçıvana yol açmağı. Ona görə də bu məsələ süni şəkildə şişirdilir və Erdoğan bu dəfə mövqeyini açıq qoydu ortalığa. Və bununla da kifayətlənmədi. Daha açıq şəkildə dedi ki, Türkiyə xarici siyasətinin prioriteti Cənubi Qafqazda sülh və sabitliyə nail olmalıdır. Cənubi Qafqazdakı sülh bizim prioritetlərimizdən biridir. Baxın, çox açıq şəkildə mövqe qoyur ortalığa. Cənubi Qafqazı qarşı durma, savaş mərkəzində çevirmək istəyənlərə qarşı Türkiyə açıq mövqeyini ortaya qoyur ki, artıq dava eləmək üçün, savaşmaq üçün orada predmet qalmayıb. İndi artıq sülh zamanıdır və bu sülh Türkiyənin də işinə yarayır, Azərbaycan xalqının da işinə yarayır. Başqa bir çox önəmli mesajları oldu Erdoğan'ın. Türkiyə prezidenti çox açıq şəkildə ifadə elədi ki, Türkiyə Avropa Birliyinə üzv olmağı özünün strateji hədəfi elan edir. Yəni, hədəfi yox, strateji hədəfi elan edir. Xarici siyasətində indi Türkiyənin əsas hədəfi Avropa Birliyinə üzv olmaqdır. Və eyni zamanda Türkiyə prezidenti həmin bu Azərbaycandakı bu anti-qərb isterikası yaradanların üzərində sanki biraz soyuq su başına tökmüş oldu ki, üzvümüz olan NATO 70 ildir. Türkiyənin üzvü olduğu NATO, Türkiyənin prezidenti deyir. Dünyada və regiondakı təhlükəsizliyin əsas sütunlarındandır. Təhlükəsizliyin əsasıdır, deyir NATO. Təsəvvür edirsiniz, burada Türkiyəyə bir millət, iki dövlət deyib boğazdan yuxarı təbliğat aparanlar səhərdən axşama qədər Türkiyənin də üzvü olduğu həmin o NATO, o böyük qərbə qarşı nifrinlər yaldırırlar. Azərbaycanla Rusiyanın televiziyaları demək olar ki, maraton, eyni şeylər danışırlar. Ritorika eynidir, qərbə münasibətdə. Bütün günü nifrət aşılayırlar insanlarda və xeyrincə artıq təsir edir bu təbliğat, əlbəttə ki. Amma belə bir məqamda Türkiyə prezidenti nə deyir? Deyir ki, bizim, xatırladır, 70 ildir üzvü olduğumuz NATO qlobal təhlükəsizliyin əsas sütunudur. Və bu yerdə biz Türkiyənin Cənubi Qafqaz ssenarisindən danışa bilərik. Türkiyənin regionda hansı rola yükləndiyindən danışa bilərik. Baxın, bu arada yer gəlmişən hələ başa çatmayıb. Deməli, bir neçə ay davam edən ciddi NATO təlimlər keçirilir. Mərkəzi və Şərqi Avropa ölkələrində. Əsas hissəsi Polşada gedir bu təlimlərin. Birinci dəfədir ki, soyuq müharibə başa çatandan sonra 90 min nəfər
hərbçinin iştirakı ilə Rusiyadan gələn təhlükənin, deməli NATO-nun şərq sahillərində, cəbhə xəttində, yəni söhbət Baltikyanı respublikalardan gedir, Polşadan gedir, həmin o Suvaki koridoru deyirlər, deməli Kaliningradla, demək Belarusun üzərindən keçən yol var ki, ehtimal olunur ki, birdən Qərblə Rusiyanın böyük savaşı olsa, Kaliningrad mühasirəyə düşməsin deyə oradan, deməli Baltikyanı respublikalardan basıb keçə bilər Rus ordusu, orada təlim keçirilir. Yəni Rusiyanın aqressiyasının NATO-nun cilovlanması üçün təlim keçirilir və bu təlimlərdə 90 minin içində ən böyük kontingent kimindir, əziz həmvətənlər? ABŞ, Almanya, Böyük Britaniya və Türkiyə. Türkiyə bu böyük dördlüyün içindədir. Zaten NATO'nun ikinci böyük ordusudur Türkiyə. Amma Türkiyənin cavabdeh olduğu region deyil. Türkiyənin cavabdeh olduğu region olsa, yəqin ki orada birinci olar Türkiyə ordusunun sayı. Amma hətta Avropanın şimalında keçirilən bu təlimlərdə Türkiyə ən çox hərbçi ilə, texnikası ilə, uçağı ilə təmsil olunan 4 NATO ölkəsindən biridir. Kimə qarşı savaşın təlimini keçirlər? Rusiyaya qarşı. Yəni bu qədər sadə şey görməmək olarmı? Bir tərəfdən iki qardaşdan söhbət gedir. O iki qardaşdan biri olan Azərbaycana rəhbərlik edənlər hər fürsətdə sığınırlar Kremlin deməli ətrafına, Putinin ətrafında daldalanırlar. Amma o biri qardaşdan əks tərəfdə NATO-nun əsas vuran əllərindən biri. Belə ola bilərmi? Uzun müddət belə gedə bilməz ki. Mütləq bu iki qardaşın mövqeyi bir yerdə olmalıdır. Əks təqdirdə biz dəmir pərdənin hərəmiz bir tərəfinə düşərik ki, keçmiş o Sovet İttifaqı zamanı olduğu kimi. Ona görə də buna imkan vermək olmaz və Erdoğan bunun mücadiləsini aparır. Azərbaycana çox açıq şəkildə eşitdirir və Türkiyə üçün açığı indi çox böyük fürsətlər yaranır. Türkiyəni başa düşmək üçün bu fürsətləri oxumaq lazımdır ki, Türkiyə üçün indi hansı böyük fürsətlər yaranır. Birinci bax böyük fürsət ondan ibarətdir ki, bir neçə il Türkiyə ilə Qərbin arasında belə deyək də itələşmələr oldu, çiyinləşmələr oldu daxildə. Heç biri müttəfiqlikdən imtina eləmədi, amma daxildə dostcasına bir belə deyək işçi də çalışdı ki, bir-birisiz necə onları məşq eləsinlər. Türkiyə xeyli dərəcədə öz ritorikasını sərtləşdirmişdi, ABŞ-a, Avropa ölkələrinə qarşı, bütövlükdə Qərbə qarşı. Qərbdən bəzən hətta Türkiyənin NATO-cundan xaric edilsin açıqlamaları vardı. Amma sonda nə oldu? Bir neçə il mübahisədən sonra axırda bir konsensusa gəldilər. Türkiyə gördü ki, bəli, bu çiyinləşmə nəticəsində bəzi yerlərdə mövqeyini gücləndirdi Türkiyə. Həmin Cənubi Qafqazda, Orta Asiyada, Orta Şərqdə, Şimali Afrikada mövqelərini gücləndirdi. Daha sərbəst oyunçu oldu. Amma o biri tərəfdən Türkiyə gördü ki, Qərb müttəfiqləri ilə münasibətlərin pisləşməsi onun iqtisadiyyatına zərbə vurdu. Onun F-35 proqramından kənarda qalmağına səbəb oldu. Hərbi sənaye kompleksini ürək istədiyi kimi inkişaf elətdirə bilmədi. Gördü ki, əslində NATO içindəki ağırlığı daha böyükdür. Deməli, elə olduğu yerdə qalmalıdır. O biri tərəfdən, deməli, ABŞ və Avropa Birliyi də gördülər ki, bəli, Türkiyənin hər addımı ilə razılaşmaq çətin olur. Çox belə özünü müstəqil aparır, fərqli siyasət aparır. Amma o biri tərəfdən, axı Türkiyənin o strateji gücünün Qərbin yanında olmağı tərəzinin gözündə kollektiv Qərbin daha da gücünü artırır. Baxın, Türkiyəsiz Orta Şərqdə də, Cənubi Qafqazda da, Orta Asiyada da, Şimali Afrikada da iş görmək xeyli çətinləşir. Demirəm ki, mümkün deyil, amma xeyli çətinləşir. Və beləliklə bir konsensusa gəliblər. İndi artıq Türkiyə və ABŞ-Türkiyə-Qərb münasibətləri yeni bir baharını yaşayır. 23 milyardlıq F-16 satışı, nə bilim, Türkiyənin öz milli müharibə uçağına Qərbin motor satmağı, ən yüksək texnologiyaları Türkiyənin hərbi sənaye kompleksinə satışın verilməsi. Bax, bu bir fürsətdir Türkiyə üçün. Təsəvvür edin, bir neçə ilin ərzində Türkiyə hərbi sənayesi haralara gəlib çıxacaq. İndi yeri gəlmişkən, demək, Böyük Britaniya iki böyük təyyarə daşıyan gəmisindən birini satmaq haqqında düşünür, hələ rəsmi deyil bu. Amma Türkiyə onu almağa hazırlaşır. 3,5 milyarda Prince Wales gəmisini alsa, böyük təyyarə daşıyan gəmidir. Böyük Britaniyanın iki belə gəmisi var. Deməli, Kraliça
Elizabeth cəmsidir, onu saxlayırlar özlərinə, amma Prince Wales'i satmağa hazırlaşırlar. Onu belə ala bilər. Yəni, bugün Türkiyə özü ikinci təyyara daşıyan gəmisini düzəltməyə hazırlaşır və onu kimdən birlikdə düzəltməyə hazırlaşır? İspaniya ilə, yenə də NATO üzrə müttəfiqi ilə. Yəni, bu bir üstünlükdür Türkiyə üçün yaranır. İkinci üstünlük Türkiyə üçün. Türkiyə təsadüfü deyil, neçə ildir Türkiyə Avropa Birliyinə can atırdı, amma uzun müddət idi ki, artıq onu qoymuşdu qırağa o söhbəti. İndi son bir ildə israrla Avropa Birliyi məsələsini gündəmə gətirir. Niyə görə? Deməli, birincisi, Avropa Birliyi siyasi səbəblərdən dolayı öz kriterlərini, standartlarını biraz aşağı salıblar. Yəni, indi ki, məsələn, belə sürətləndirilmiş şəkildə Ukraynaya namizədliyi statusu verilir, nə bilim, Gürcüstana, Moldaviya namizədliyi statusu verilir, hətta Ermənistana bu gün sabah veriləcək namizədliyi statusu onların bir çoxundan əlbəttə ki, Türkiyə daha irəlidədir inkişafda və Türkiyənin imkanı yaranır. Desin ki, yaxşı, ola bilsin ki, 10 il bundan qabaq mənə deyə bilərdin ki, sənin standartın Çexiya standartında deyil, Polşa, Estoniya standartında deyil. Amma daha indi sənin namizədlik statusu verdiyin ölkələrdən də mən geri qalmıram axı. Bunu deyə bilər Türkiyə. Onu özünə fürsət bilir. Və nəhayət ən vacibi. Bax, biz bunu oxumalıyıq. Türkiyə Cənubi Qafqazda Rusiyanın boşaltdığı və boşalacağı yeri doldurmağa çalışır. Baxın, bax, bu proses ki var, nəticə itibarilə Putin, Kreml bu Ermənistanı niyə asıb kəsir? Niyə indi birdən-birə yadlarına düşüb ki, Ermənistan keçmiş Qərb Azərbaycan ərazisində formalaşdırılıb elə həmin Rusiyalılar tərəfindən? Niyə indi yadlarına düşüb? Çünki indi Ermənistan rəhbərliyi kollektiv təhlükəsizlik müqabiləsindən çıxmağa hazırlaşır. Artıq tələb qoyublar. Avqustun 1-nə qədər İrəvan aeroportundan çıxırsınız, sonra da kollektiv təhlükəsizlik müqabiləsindən çıxırlar və Gümrüdəki hərbi bazanı bağlayırlar. Aydındır, əziz həmvətənlər. Gümrüdəki Rusiya hərbi bazası kimə görə qurulub sizcə? Əlbəttə ki, Türkiyə görə. Bütün elə Sovet dövründən sonra, ondan sonra heç bunu gizlətməyiblər ki. Gümrüdəki hərbi baza Rusiyanın Türkiyə görə qurulub. İndi onun bağlanması və Ermənistanın Rusiyanın maşası olmaq funksiyasından imtina eləməsi Türkiyənin xeyrinə deyil. Əlbəttə ki, xeyrinədir. Bəs indi Ermənistan Avropaya üst tutanda Avropaya hardan gidib çıxacaq? O kommunikasiyalar Türkiyədən keçməyəcək. Deməli, istər-istəməz Türkiyə ilə barışan Ermənistan Türkiyənin imkanlarını artıracaq. Türkiyə böyük və qüdrətli dövlət, Ermənistan balaca kasıb bir ölkə. Əlbəttə ki, onların ticarəti də, onların bütün əlaqələri də böyüyə daha çox sərf eləyəcək. Deməli, Türkiyə əlavə mexanizmlər qazanacaq. Ən azı, necə deyərlər, o el arasında deyildiyi kimi, qulağının dibində Rusiyanın forpostu olan bir ölkəni zərərsizləşdirmiş olacaq. Bu tarixi bir fürsətdir Türkiyə üçün, elə deyil. Və tövbüşdə Cənubi Qafqazla bağlı, gəlin, baxalım. Türkiyə Azərbaycanla vəziyyət aydındır. Bu barədə uzun danışmışıq, uzun danışmayacaq. Az qala demək olar ki, bizim ordularımız maşallah bir ordu kimi formalaşır. Türkiyənin Azərbaycanın ictimai fikrində çox böyük nüfuzu var. İkinci Qarabağ savaşından sonra bu nüfuz daha da artıb. Yəni Azərbaycanla həqiqətən də Türkiyənin müttəfiqliyi təbiidir və qalıcıdır. Amma tək bu deyil. Gürcüstanla da Türkiyə çox ciddi müttəfiqlik yaradır. Bizim həmvətənlərimiz bilsinlər ki, Gürcüstanın həm iqtisadi baxımdan, həm təhlükəsizlik, hərbi əməkdaşlıq baxımından ən yaxın müttəfiqinə çevrilib bu saat Türkiyə. Və Gürcüstanın özünün də Avropa Birliyinə inteqrasiyası və özünün də bir anti-Rusiya proyekti kimi qalması Türkiyəni Cənubi Qafqazda daha böyük söz sahibi edir. Təsəvvür edin. Azərbaycan da qopsa Rusiyadan, Azərbaycandan da Rusiya silahlıları geçsə, Gürcüstan artıq deməli Rusiyadan qopub və Türkiyənin dostu, Azərbaycan Türkiyə ilə qardaş dövlət, Ermənistan da Rusiyadan qopursa və deməli Türkiyə ilə barışırsa, bütün ona olan ərazi iddialarından imtina eləyir, hətta konstitusiyasını dəyişir, o ağrı avanturasından imtina eləyir və bununla da Türkiyə Cənubi Qafqazda bir mənalı şəkildə dominant dövlətə çevrilir. Niyə bunu istəməsin ki Türkiyə? Bəs bizə necə sərf eləyirmi? Əlbəttə ki, həm Azərbaycanın bütövlükdə demokratik dünyaya açılımına şərait yaradır, uzun müddətli sülh yaranır, biz də nəhayət müharibə gündəliyindən çıxırıq, öz problemlərimizlə məşğul oluruq, dövlətimizin, millətimizin real problemlərini həll etməklə məşğul oluruq və regionda da ən böyük dövlət kim olur? Bizim qardaş dövlət olur.